Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Sabah Azərbaycanın iki rayonunun böyük hissəsinin qaz təchizatı müvəqqəti dayandırılacaq. Bu barədə Azərbaycan Dövlət Neft Şirkətinin Azərqaz İstehsalat Birliyindən məlumat verilib. Bildirilir ki, qaz ixrac idarəsinin məxsus Cəfərabad pist aparılacaq təmirçiləri ilə əlaqədar oktyabrın 30-unda saat 09:00-dan işlər başa çatana dək Şəki rayonunun qaz təchizatında müvəqqəti fasilə yaranacaq. Həmçinin Goranboy rayonu ərazisində qaz təchizatı şəbəkəsində təmiz qaz kəsici tərəfindən aparılan texniki baxış zamanı aşkar olunmuş qaz sızmalarının ləğvi ilə bağlı sabah saat 09:00-dan 17:00-dək Goranboy rayonunda yerləşən əhali qrupu üzrə istehlakçıların qaz təchizatı dayandırılacaq. Azərqaz müvəqqəti narahatlığa görə abonentlərdən üzr istəyir.